Deməli bilirsiniz ki, artıq 2018-2019-cu il mövsümündən başlayaraq təhsil sahəsində həm istər 9-cu siniflər olsun, istər 11-ci sinif buraxılış imtahanlarına ingilis dili əlavə olunub. Bu artıq fərq etməz siz hansı qrupda təhsil alırsınız, 1, 2, 3, 4, hər bir qrupda artıq ingilis dili var. Və bu ingilis dilinin əslində formatı da keçən ilkilərin ingilis dili testlərin formatından tamamilə fərqlidir. Ona görə də bu günləri mən istəyirəm ki, o tələbələr ki, ya 9-cu sinifi bitirəcəklər, ya da 11-ci sinifi bitirəcəklər, yaxın əyləşsinlər, mənim sizə bəzi deyəcəklərim var. Eləcə də bura daxildə onların valideynləri. Siz bilirsiniz ki, uzun illər, bizdə bu həm buraxılış imtahanı olsun, həm 11-ci sinif imtahanları olsun, test sistemi tətbiq edilirdi. Və ingilis dilində burada və ya digər xarici dillərdə burada istisna deyildi. Yəni, dolayısıyla test sualları 25 sualdan ibarət olurdu. Bunun demək olar ki, 20-si elə qrammatik olurdu. Qalan 5 sual isə haradasa kiçik bir reading parçası verirdilər və ona aid suallar və vəsələn. Yəni, burada nə dinləmə var idi, nə danışma var idi, nə də ki, açıq tipli test sualları. Yəni ki, essay, yazı tələb edən bacarıqlar istənilmirdi. Amma biz bilirik ki, həmçinin özümüz, mənim də həmişə təbliğ elədiyim budur ki, bu bir növ bəli, ingilis dilinin qrammatikasını sizdə gücləndirsə də, müəyyən qədər qismən oxu qabiliyyətlərinizi inkişaf elətdirsə də, amma heç bir sürətdə mənə görə sizin danışığınıza, dinləmənizə təsir yox idi. Bunu hamı bilir, sir deyil bu. Zamanında biz də vermişik o imtihanlarda. Ona görə də bu da sir deyil ki, hətta 25-25 yazan tələbələr də universitetlərinə başlayanda kurslara müraciət eləyəndə biz baxırıq ki, yəni danışıq səviyyəsi beginnerdir. Yəni onlar dolayısıyla yenidən başlayırlar. Amma mən buna sevinirəm ki, artıq bu ildən dinləmələr də əlavə edildi. Bu ildən artıq açıq tipli test sualları var. Yəni ki, yalnız qrammatika deyil, siz izah etməlisiniz bəzi hissələrdə. Reading hissələri kifayət qədər güclənib. Və çox böyük ehtimalla əgər bu şəkildə davam edərsə, gələcəkdə böyük ehtimal ki, danışıq imtahanları da əlavə edəcəklər, qismən bəlkə də esseylər yazacaqsınız. Yəni, bu istiqamətdə məncə irəliləyiş olacaq. Bu da dolayısıyla nə deməkdir? Beynəlxalq imtahanlar biz tanıyırıq, TOEFL, IELTS kimi. Yəni, hər bir dili yoxlayarkən bizə 4 dənə nə lazımdır? Deyək ki, parametrları lazımdır. Dilin oxuma, dinləmə, yazma və danışma. Bularsız, məsələn, bir insan iddia edə bilməz ki, mən qrammatikanı mükəmməl biləm, ona görə dili mükəmməl bilirəm. Və yaxud da ki, bir insan deyir ki, mən oxuyuram, hər şeyi başa düşürəm, ona görə mən dili bilirəm. Xeyr. Yəni, bu dörd istiqamət hər biri paralel şəkildə inkişaf eləməlidir. Ona görə də bu illərinə başlayaraq artıq 9-cu və yaxud da 11-ci sinifi qurtaran tələbələrdə yalnız qrammatika yönümlü inkişaf etdirməsinlər. Bunun artıq mənası yoxdur. Bunlar özünüz də gözəl bilirsiniz. Ona görə də onlar üstünlük versinlər artıq dinləmələrə. Nəyə görə bunu deyirəm? Baxın dostlar. Mən 9-cu sinifində 11-ci siniflərinə test suallarına baxdım. Orada xüsusilə 9-lara çox asandı, deyərdik ki, yəni normal şəkildə ingilis dilindən onu zaten adlayır, keçir. 11-ci siniflərdə də o qədər də dəhşətli bir şey yoxdur. Sadəcə bu illəri bəlkə də biraz ona görə çətinliyi oldu ki, tələbələrimiz heç vaxt listeninglər eləməmişlər, dinləmələr eləməmişlər. Bu onlar üçün yeni idi, təzə idi və biraz bu çətinlik yaratdı. Amma bu ildən inanıram ki, artıq tələbələr daha çox dinləməyə üstün verəcək ki, mən də bunu istəyirəm. Heç bir şəkildə qrammatikanı özünüzün study plan deyilər, dərs cədvəlinizdə ilk yerə qoymayın, prioriteti ona verməyin. Siz çalışın dinləməklə öyrənin dostlar. Çünki dinləməklə öyrənəndə dolayısıyla onun içərisində həm qrammatikanı öyrənəcəksiniz, həm readingləri öyrənəcəksiniz, həm də ki, müxtəlif tipli test tapşırıqları açıq qapalı fərq etməz. Düşdükdə siz ona sanılığa yaza biləcəksiniz. Ona görə də dostlar, biraz yenə də deyirəm, çalışın, müəllim yanına da müraciət eləyəndə dinləməyə üstün, danışığa üstünlük verən müəllimlərlə işləyəsiniz dostlar. Fərq etməz, bu həm kurs ola bilər, həm individual müəllimlər ola bilər. Artıq qrammatika dövrü bitdi, artıq qrammatika işləmir. Bunu mən demirəm, bunu artıq nüfuzlu beynəlxalq təşkilatlar, dil mərkəzləri ilə başda Cambridge olmaqla artıq onlar traditional və ya da conventional, yəni ənənəvi metodlar adlanır. Onun dövrü bitdi artıq. Müasir metodlar sırf olaraq dinləmə və danışma üzərinə qurulub. Və elə görürsünüz ki, də təhsil naziri də artıq bu qərarı verib və mən hesab edirəm ki, mənim şəxsi fikrimdə olmaya da bilər. Getdikcə artıq bu daha da dərinləşəcək və test tapşırıqlarında artıq digər beynəlxalq imtahanlarda olan standartlar yazı, oxuma, dinləmə və yazı hamısına eyni, bərabər deyək ki, önəm veriləcək. Ona görə də dostlar,
Artıq qrammatika oxumağa biraz ara verin. Bəsdir, artıq o sizə çox da kömək eləməyəcək. Çalışın, artıq real ingilis dili öyrənsin. Çünki real ingilis dili öyrəndikdən sonra o dediyimiz cəhətləri də çox asanlıqla həll edəcəksiniz. Oldu. Qarşıdan gələn ildə inşallah həm 9-cu, həm 11-ci sinifdə imtahan verən şagirdlərə uğurlar arzu edirəm. Sağ olun.